Salam, hər vaxtınız xeyir olsun dəyərli tələbələr. Bugün sizə vergi orqanlarının işə qəbul imtahanında düşə biləcək hissələrdən biri olan, yəni dünya görüşünün bir parçası olan beynəlxalq münasibətlər tarixi ilə bağlı 21-ci əsrin ən əsas məsələlərindən danışacağam. Baxın, ən aktual suallardan biridir. Mən düşünürəm ki, hər hansısa bir qəbul imtahanında bu sual istifadə olunacaq. Sual bundan ibarətdir. Ən son bayrağı dəyişən ölkə. Siz avtomatik olaraq cavab olaraq Suriyanı götürəcəksiniz. Həmçinin elə Suriyaya toxunmuşkən sizdən soruşa bilər, Ərəb baharı ilə bağlı deyirik ki, 2010-cu ildə Tunisdə başlayıb digər ərəb ölkələrinə yayılıb ki, onlardan biri də elə Suriya idi. Hətta biz onu yalançı bahar adlandırırıq, çünki heç bir bahar gətirmir, əksinə xalqlara daha böyük bəşəri bəlalara gətirib çıxarır. Bununla əlavə olaraq 21-ci əsrdə ilk münaqişə, müharibə olaraq Avropadan gedir təbii ki, söhbət. Rus-Gürcüstan müharibəsini qeyd edə bilərik. Ən geniş miqyaslı əməliyyat isə təbii ki, Rus-Ukrayna müharibəsidir ki, hal-hazırda da davam edir.